Allah sabahınız hayır olsun hürmetli izleyiciler. Geç video çekmediğimiz yerden Cilan Sayın karşısından başladı. Karşıda başlıca Sabir Dize, sonra Hıhtar Azat Kent, Azaşetler Yar. Cilan'a nispeten hava bir şey yaz havası var idi. Səhət nə var nə yox? Para belə gedirsən, səhər-səhər bir yat da. Motoru töküb deyəndə bir böyük şeydi ki, sifariş elə bir nəfər polisa bu kılar işlə gətirsin. Sifariş mi nazırla niyə zorluq? İstəyirəm qayından da sizin kətdən bir dənə video görüntülər alaq. Özü də sizin həyətdən o bəzlatı deyəsən öldürmüşsün. Burada apardı. Büyük bir şey kaba. Burada öldürdü. Cinayetim var belki görmüşsen videolarını. Ha. İt de sağlamak istemem. Ben de istedim verim sana. Hayat istedi. Hayır. Tesefet işlerine başlamış olduk. Kortoş kazatı. Artık adamından. Ölçem danışıyor. Eşit bırak. Kulağımla batı kasteliye göre. Danışam da danışsa bu kazım tutur. Eyni hastalıktı. Vardan geldi bizi tuttu. Maşallah. İşin yüzün bu çok vaktinde. Bu kaz bizi konu da yok. Sen de ne var mı? Ne yiyorsun? Bizde de salamazsın olarak hayvanlar yırmışık tövlüye. Çöle gitmir. Otumuz, alafımız kurtarır. Maaşı da buradan alırıq, veririk ota, arpaya, köpəyə, benzinə. Can sağ olmur ah. Bul olmayan da can da sağ olur. Sağ olsun deyim mi? Can da sağ olsun. Dünən burada da çox istiydi. Gedik kışda çox qar yağdı, bir həftəyə qarın çox hissəsi əridi getdi. Sadəm duranki istəyir, çarın ağa. Yaz istəsəydi, qar qalmadı ki bu zeylərdi. 30-40 santim qar vardı həyətin arxasında, evin arxasında hamısı əridi getdi. Mən göstəcəndə burada daha aşağıdım. Albadan 15
üstünde 4-5 defa qar yağdı. Çok ümitlenmişdi. Bu ilə su olmayacaq. Dağda keç də yoxdur. Bir yerə toplanmayıb, kisbələnmədisə, davam gətirmiş, tezərik edir. Ancaq ümidimiz qalıb gələk siz tərəflərdə torpaqdan zaten alaq. Hayır, ben bir dəkəyə su gəlməsə bir dəkəyə. Su heç olmasa cilansa çay olmuş. Hayır, yox, onu da tədəm edir. Yoxdur. Şüferindən vurasan, zabor çəkəsən. Hələ heç nə yox, heç nə yox. Krizinlə nə iş bu? Bezi bir maşın gəyib. Krizinlə heç nə yox. Mağat qorunu sən görürsən, bizim ağırıq böyle çəpəyə bulur, bir de bir qorunu. Hələ bir dərdi var. Hələ bir dərdi var. Maşının bu dəfə ki, yağ dəyişmək 100 manat. Yağ bağlaşıb, 35-ə 40 aldığımızı 60 manat. Filtrlər qalxıb. Buradan gətirdim, bir qorambara qoymadım. 7 kilo 200 idi. Usta əl xərcili bir yerdə 90 manat gəlmək durumdan 100 manat. Ara bura düş. Şüşəli eləyə gedirik. Bir başqa yolumuz var. Nəsir bazayan bugün çağırıqlar toplantımız var şeydə şöyrəm. Gördüm mənim malına, yukarıdan çox çaran götürürəm. 5-ci gün bizim metodik şürümüzdür. Nə yaxşı, bəbə önkü dərsini alacaq? Elə eləş, bugün gücündə dərs düşməsin. Bizim nə dərsimiz var, hər rəhbərin hər sinifdə 2 saat dərsi var, 10-11-də. İzləyicilər, bugünkü həm söhbətimiz Səid idi, ondan da gözəl söhbətlərimiz olub, videolarımız olub, səsdə kəndinə gedir. Motopilası, ütüm, avadanlıq lazım gəlsin, qaydan da bəlkə mən də döndüm. Bir işlər şey lazım da alır, orada həm keyfiyyətli mallar satırlar, həm də qiymətləri münasibdir. İstəyəsə yələ, nisiyə də verirlər. 1040 kW deyilən yer var, oradan alırsan, hə? Namikdə.